Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər biriniz minnətdaram bizi izlediğiniz için. Əməkdar artist Müşahabə Ələsgərli əməliyyat olunub. Axşam az xəbər verir ki, gözlərində görmə problemi olan müğənni bıçaq altına yatıb. Bu haqda bizimlə sən proqramında deyilib. Bildirilib ki, sənətçinin gözünə yaxını və uzağı görə bilməsi üçün linza taxılıb.